Bu görüntülər Azərbaycan Respublikasının Mingəçevir şəhəri Azres qəsəbəsindən çəkilibdir. Qəsəbədən stansiyanın görünüşüdür. Ərazidə Kresin ərazisində Aru deyilən bir ərazidə orada yüksək gərginlikli naqillərin və belə deyək açarların tənzimlənməməsidir. Yəni ki, müasirinə dəyişdirilməməsinə görə belə bir şeylər baş veribdir. Və görüntülərdə də görürsünüz, kənardan da görürsünüz və yaxından da görürsünüz ki, açarlarda belə deyək gecikmələr olur, gec atır. Stansiyada yenidən bugünkü günə görə, bugünkü tarixə yenidən qəza baş veribdir. Belə deyək, 5 iyul təxmini saat 10:30-10:40 radələrinə məxsus olan görüntülərdir bunlar.